Herkese salam değerli izleyicilerim, kanalıma hoş gelmişsiniz. Haber verdiğimiz kimi, öten gün xalq artisti Natiq Şirinovun oğlu Ümidin toyu olub. Ümid xalq artisti Alim Qasımovun nəvəsi, əməkdar artist Fərqanə Qasımovanın qızı Fatimə ilə evlənib. Həmçinin Natiq Şirinov oğlu üçün 2 gün toy edəcək. Buna səbəb pandemiya ilə əlaqədar toylara 150 nəfərdən çox adamın gəlməsinə icazə verilməməsidir. Bu barədə aparıcı Hacı Nuran Hüseynov məlumat verib. O, Instagramda fotolar paylaşaraq cütlüyə xoşbəxtlik diləyib. Həmçinin məclisin aparıcısı Nəsib Nurdur. Qeyd edək ki, Fatimə və Ümidin bir neçə gün əvvəl qız toyu olmuşdu. Fatimə və Ümidin toyundan ən möhtəşəm görüntüləri sizlər üçün təqdim edirik. Buyurun, izləyin.